Doğal. Biri var idi, biri yok idi. Bir koca kişiyle bir qarı var idi. Bir gün qarı sütle xəmir yoğurub yağlı bir qoğal pişirdi. O qoğalı soymaq üçün pəncərəyə qoydu. Birazdan qoğal darıxdı. O diyirlənib döşəməyə düşdü. Sonra diyirlənə-diyirlənə qapıya, oradan səkiyə, səkidən həyətə, həyətdə küçəyə getdi. Qoğal kəndin kənarına çatanda qabağına bir dovşan çıxdı. Dovşan ona dedi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə dovşan qardaş, qulaq as, sənə nəğmə oxuyum. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən, özümə yol açmışam, babadan da qaçmışam, səndən də mən adoşan, qaçacağam lap asan. Qoğal belə deyib, yol ilə deyirləndi. Dovşan onu dalınca baxa-baxa qaldı. Biraz gedəndən sonra qoğal qurda rast gəldi. Qurd ona dedi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Məni yemə, aboz qurd. Qulaq as, sənə nəğmə oxuyum. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən, özümə yol açmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam, aboz qurd acana var, səndən qaçmağa nə var? Qoğal belə deyib, yol ilə deyirləndi. Qurd onun dalınca baxa-baxa qaldı. Qoğalın qabağına bir ayı çıxıb dedi. Qoğal, ay qoğal, mən səni yeyəcəm. Ay yedin ha, sən əvvəlcə nəğməmə qulaq as. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən, özümə yol açmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam, qurddan uzaqlaşmışam, sən tək əyri ayaqdan, tez qaçaram mən inan. Qoğal yenə diyirlənə-diyirlənə qaçdı. Ayı dalınca baxa-baxa qaldı. Yolda bir tülkü diyirlənə-diyirlənə qaçan qoğala rast gəlib dedi. Qoğal, ay qoğal, mənə bir nəğmə oxu. Qoğal oxudu. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, qızarmışam yağda mən, tez qaçmışam nənədən, özümə yol açmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam, qurddan uzaqlaşmışam, qaçmışam mən ayıdan, səndən qaçaram inan. Tülkü dedi. Nə yaxşı nəğmədir. Ancaq mən pis eşidirəm. Qoğal, ay qoğal, gəl mənim burnumun üstündə otur, ucadan oxu. Qoğal atılıb tülkünün burnuna çıxdı və yenə də öz nəğməsini oxudu. Tülkü ona dedi. Qoğal, ay qoğal, yenə eşitmədimi? Gəl, dilimin üstündə otur, oxu. Qoğal atılıb tülkünün dilinin üstünə düşdü. Tülkü isə hop beləyib onu uddu.